Dövlət Təhlükəsizliyi Xidmətində data high aparılmış araşdırmalara görə Azərbaycan Respublikasının vətəndaşı Rusiya Federasiyasının Murmansk şəhərində yaşamış 1988-ci il təvəllüdlü Əskərov Bəhruz Əli Məmməd oğlu, digər şəxslərlə əlaqəyə girərək ölkə ərazisində ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədilə insanların həlak olması və başqa ictimai təhlükəli Nəticələrin baş verməsi təhlükəsiz yaradan hərəkətlər etməklə müşaieyət olunan terror aktı törətməyə hazırlıq görməsinə əsaslı şübhələr yaranmışdır.